Növbəti hərbi cinayət törədib. Gəncə və Mingəçevir şəhərləri raket atəşinə məruz qalıb. Bu namərd atəş nəticəsində soydaşlarımız həlak olub, yaralanıb. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Yaralı soydaşlarımıza Allah şəfa versin. Bu bir daha Ermənistan rəhbərliyinin faşist mahiyyətini göstərir. Birinci dəfə deyil ki, bizim şəhərlərimiz atəşə məruz qalır. Və demək olar ki, hər gün Tərtər, Ağdam, Goranboy, Ağcabədi və digər şəhərlərə Ermənistan atəş açır və bu atəş nəticəsində vətəndaşlarımız həlak olur, yaralanır. 2000-dən çox ev dağıdılıb, ya da ki, bu evlərə çox böyük ziyan vurulubdur. Ancaq bu namərd hərəkətlər Azərbaycan xalqının iradəsini qıra bilməz, sındıra bilməz. Ermənistan rəhbərliyi hərbi cinayət törədir. Dinç əhaliyə atəş açmaq, özü də əməliyyat, operativ raket kompleksləri vasitəsilə atəş açmaq hərbi cinayətdir. Və onlar bu cinayətə görə məsuliyyət daşımalıdırlar və daşıyacaqlar. Biz isə onların cavabını döyüş meydanında veririk. Şəhidlərimizin, günahsız insanların qisasını döyüş meydanında alırıq və alacaq. Biz heç vaxt mülki əhaliyə qarşı mübarizə, müharibə aparmamışıq. Biz ermənilər deyilik. Bizim öz yolumuz var, bizim öz amalımız var və bu amal ətrafında bütün Azərbaycan xalqı birləşib və bütün Azərbaycan xalqı həmrəylik, vətənpərvərlik göstərir. Gedən döyüşlərdə müzəffər Azərbaycan ordusu düşmənləri bizim torpağımızdan qovur və qovacaqdır. Və mən demişəm ki, öz xoşu ilə bizim torpaqlarımızdan çıxmasalar, biz onları iti qovan kimi qovacaq və qovuruq. Və hər gün müzəffər Azərbaycan ordusu yeni strateji məntəqələri, yeni yüksəklikləri, yeni yaşayış məntəqələrini işğalçılardan azad edir. Bizim qisasımız döyüş meydanındadır. Bu günlər ərzində 27 sentyabr tarixindən bugünə qədər Ermənistanın hərbi potensialına sarsıdıcı zərbə vurulubdur. Sadəcə olaraq vətəndaşlarımızın diqqətinə bəzi rəqəmləri çatdırmaq istəyirəm. Bildirməliyəm ki, çatdıracağım siyahı natamamdır. Daha böyük həcmdə düşmənin texnikası məhv edilib və əlbəttə ki, döyüş zamanı bunun dəqiq hesablaması mümkün deyil. Ancaq gətirəcəyim rəqəmlər əyani şəkildə göstərir ki, biz döyüş meydanında tam üstünlüyü əldə etmişik və demək olar ki, Ermənistanın hərbi texniki potensialını böyük dərəcədə sıradan çıxara bilmişik. Ancaq sual olur, bu qədər silah, bu qədər texnika Ermənistanda hardandır? Ermənistanın hərbi büdcəsi bəlli, Ermənistanın dövlət büdcəsi də bəlli. Ermənistan bankrot ölkədir. Bu ölkənin xarici dövlət borcu ölkənin ümumi daxili məhsulunun 60-70%-ni təşkil edir. Bu ölkənin sərbəst valyuta ehtiyatları cəmi 1.5 milyard dollardır. Bu da bank rezervləridir. Bu, yəni sərbəst vəsait deyil. Hansı pulla bu silah və texnikanı alır? Təkcə bu günə qədər məhv edilmiş və qənimət kimi götürülmüş texnikanın qiyməti aşağısı 2 milyard dollar səviyyəsindədir. Ancaq hələ də bunların texnikası qalıbdır. Hələ də həm işğal edilmiş torpaqlarda, eyni zamanda Ermənistan ərazisində sual olunur, kim onları silahlandırır? Bizə bəzi hallarda qarşı iradlar irəli sürülür ki, biz silahlanırıq, biz silah alırıq və bu elə bil ki, vəziyyəti gərginləşdirə bilər.
vəziyyəti məqbul olmayan məcriyə istiqamətləndirilə bilər. Ancaq sual olunur, bəs Ermənistan silahlananda, bəs bu kasıb, yoxsul ölkədə bu qədər silah texniki hardandır və bugün də onlara qaçaq yollarla, qaçaq malçılıq skemləri əsasında silahlar, texnika göndərilir və çox təhlükəli və böyük dağıdıcı gücə malik olan texnikalar. Ona görə bu suallara biz cavab istəyirik və əminəm ki, bu cavabı biz alacaq. İndi isə son günlər ərzində Azərbaycan ordusu tərəfindən məhv edilmiş Ermənistan texnikasının bir hissəsinin xalqımın diqqətinə çatdırıram. Beləliklə, məhv edilmiş Ermənistan texnikası, tank 234 ədəd məhv edilib, 36 tank xərbi qənimət kimi götürülüb, piyadaların döyüş maşını 49-u məhv edilib, 24-ü xərbi qənimət kimi götürülüb. Özü yeriyən artilleriya qurğusu 16 dənə məhv edilib. Müxtəlif çaplı toplar 190, Uraqan sistemi 2, TOS, Otsaçan 1, əməliyyat taktiki raket kompleksi Elbrus 2, Toçka-U 1, ASA zenit raket kompleksi 35, TOR zenit raket kompleksi 3, KUB və KRUG zenit raket kompleksi 5, radioelektron mübarizə sistemləri 9, S-300 zenit raket kompleksi 2, yük avtomobilləri 196-sı məhv edilib, 98-i qənimət kimi götürülüb. Hər bir adam, hər bir mütəxəssis bu texnikanın qiymətini açıq mətbuatda götürə bilər və bu suallara biz cavab tapmalıyıq və tapacaq. Şanlı Azərbaycan ordusu öz xilaskarlıq missiyasını uğurla davam etdirir. Son günlər ərzində mən xalqıma xəbər verərək yeni azad edilmiş kəndlərin adlarını açıqlamışdım. Bugün də böyük məmnunluq hissi ilə, böyük sevinç hissi ilə növbəti azad edilmiş yaşayış məntəqələrinin adlarını əziz xalqıma çatdırmaq istəyirəm. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musa bəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Mən bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu münasibətlə əziz Füzuliləri ürəkdən təbrik edirəm. Uzun illərin doğma torpaq həsrəti sona çatır. Biz öz üzərimizə düşən missiyanı şərəflə yerinə yetiririk. Ölkəmizin ərazi bütövlüyünü bərpa edirik və bərpa edəcəyik. Füzuli uğrunda döyüşlər ağır döyüşlərdir. Vaxt keçəcək, bu döyüşlər haqqında kitablar yazılacaq, əsərlər yazılacaq. Doğrudan da çox böyük peşəkarlıq, məharət, şücayət, fədakarlıq tələb edən döyüşlərdir. Çünki bu 30 il ərzində düşmən təmas xəttində o qədər möhkəm, istehkəm qurmuşdur ki, bəziləri hesab edirdi ki, Füzuli şəhərini işğaldan azad etmək mümkün deyil. Və hətta ən
tanınmış hərbi mütəxəssislər də belə fikirdəydi ki, Füzulini götürmək, onu işğaldan azad etmək bəlkə aylarla vaxt lazım olacaq və bu əməliyyat uğurla nəticələnəcək, nəticələnməyəcək hələ böyük sual altında. Ancaq Müzəffər Azərbaycan ordusu bu şərəfli missiyanın öhdəsindən gələ bildi və qısa müddət ərzində Füzuli rayonunun əksər kəndləri və Füzuli şəhəri düşmənin tapdağından azad edildi. Füzuli şəhəri deyəndə əlbəttə ki, biz hamımız bilməliyik ki, şəhərdən bir şey qalmıyor, əsər əlamət qalmıyor, bir dənə də salamat bina qalmıyor. Çünki 30 il ərzində o vəhşilərin əlində idi, yırtıcı heyvanların əlində idi, çaqqalların əlində idi. Bütün binalar sökülüb, dini abidələrimiz sökülüb, hər şey talan edilib. Evlərin dam örtükləri, pəncərələri, əşyaları, hər şey sanki vəhşi bir qəbilə bu şəhəri zəbt etmişdir. Füzuli şəhərinin qalıqları erməni faşizminin təzahürüdür və erməni faşizminin şahididir. Biz Füzuliyə qayıdacağıq. Biz bütün kəndləri yenidən quracağıq, abadlaşdıracağıq, o kəndlərə həyat qayıdacaq. Necə ki, vaxtı ilə Ulu Öndərin rəhbərliyi ilə Azərbaycan ordusu Füzuli rayonunun 22 kəndini işğaldan azad edib, o cümlədən Oradiz qəsəbəsini, indi baxın, görün, necə gözəl məkandır. Oradiz qəsəbəsi çox abad, müasir şəhərə çevrilibdir. İşğaldan azad edilmiş kəndlərdə füzullər yaşayır və deyə bilərəm ki, işğaldan azad edilmiş bugünə qədər kəndlərdə füzuli əhalisinin hardasa yarısı məskunlaşıbdır. Ancaq bugün artıq füzullərin yaşadıqları kəndləri azad edilib və ora həyat qayıdacaq, onlar qayıdacaqlar, onlar orada yaşayacaqlar, öz əcdadlarının qəbirlərini ziyarət edəcəklər. Orada bərpa olunacaq məscidlərdə azan səsi eşidiləcək. Biz öz şərəfli missiyamızı yerinə yetiririk və mən tam əminəm ki, bundan sonra da şanlı Azərbaycan ordusu işğalçıları torpağımızdan qovmağa davam edəcəkdir. Füzuli əməliyyatı rəmzi mənadaşdır. Bizim tarixi, qədimi yaşayış məskənini Azərbaycan özünə qaytardı. 10 minlərlə insanın o yerlərə qayıtmasını təmin etdi. Eyni zamanda strateji nöqteyi nəzərdən Füzulinin təmas xəttində yerləşən bir neçə müdafiə xəttinin yarması bizə növbəti strateji üstünlüklər verir. Çünki Füzuli istiqamətində yerləşən bizim hərbi qüvvələrimiz bu günlər ərzində orada döyüşlər aparır. Və indi təbii ki, bu sirr deyil. Biz Füzuliyə hansı tərəfdən girə bildik? Hansı böyük hərbi peşəkarlıq və rəşadət nəticəsində biz Füzulini işğalçılardan azad edə bildik. Ondan əvvəl Cəbrayıl şəhəri işğalçılardan azad edildi. Ondan əvvəl Hadrut işğalçılardan azad edildi. Xocavənd və Cəbrayıl rayonlarının, o cümlədən Füzuli rayonlarının bir çox kəndləri işğaldan azad edildi. Və məhz ondan sonra Füzuli şəhərini biz işğalçılardan azad edə bilmişik. Düşmən öz silahlarını yerə qoyub qaçmışdı son mərhələdə. Bugün tam məsuliyyətlə deyə bilərəm ki, Füzuli əməliyyatı hərbi kitablara daxil ediləcək. Təkcə Füzuli əməliyyatı yox, başqa əməliyyatlar. Bugün məndə olan məlumata görə hərbi mütəxəssislər artıq açıq aydın bildirirlər ki, Azərbaycan ordusu böyük
döyüş kabiliyetine ve texniki təminata malik olan bir ülkedir. Bugün tarixi bir gündür. 17 oktyabr nəinki füzullərin xatirəsində Azərbaycan dövlətinin tarixində əbədi qalacaqdır. Bugün biz hamımız, bütün Azərbaycan xalqı, xalqımızın, dövlətimizin ən parlaq səhifəsini yazırıq, birlikdə yazırıq. Həmrəylik göstərərək, qarşılıqlı dəstək göstərərək, birlik göstərərək bu şanlı tarixi biz bugün yazırıq. Biz xoşbəxtik ki, biz bu anları yaşayırıq. Ancaq bu anları səbirsizliklə gözləyən, həyatdan gedən 10 minlərlə bizim qaçqın köçkünümüz əfsuslar olsun ki, bu günləri görmüyor. Ancaq bugün əminəm ki, onların ruhu şaddır. Çünki onların doğma, dədə-baba torpaqları işğalçılardan azad edir. Mən bir də demək istəyirəm ki, baxmayaraq, namərd, hain, alçaq düşmən hərbi cinayətlər törədir. Dinç əhalini atəşə tutur. Bugünkü atəş nəticəsində az yaşlı uşaqlar da həlak olur. Bütün bunlara baxmayaraq, mən bir də demək istəyirəm ki, biz qisasımızı mülki vətəndaşlardan almamalıyıq. Biz döyüş meydanında qisasımızı alırıq, alacağıq. Şəhidlərimizin, həlak olanların qanı yerdə qalmır və qalmayacaq. Və bir daha Ermənistanın faşist rəhbərliyinə xəbərdarlıq edirəm ki, öz xoşu ilə qalan torpaqlardan çıxsın. Onsuz da biz onları oradan rədd edəcəyik. Onsuz da onların izi tozu da o torpaqlarda qalmayacaqlar. Onsuz da onları biz sona qədər qovub torpağımızdan rədd edəcəyik. Öz xoşu ilə getsin. Füzulini təslim etmək istəmirdi. Halbuki başa düşürdü ki, bunu saxlaya bilməyəcək. Cəbrayılı təslim etmək istəmirdi. İndi Cəbrayıl istiqamətində də dünən və sırağa gün və bu gecə uğurlu əməliyyatlar keçirilibdir. Strateji yüksəkliklər götürülübdür. Bu haqda hələ ki, mən bir şey demək istəmirəm, hadisələri qabaqlamaq istəmirəm. Ancaq bugün müzəffər Azərbaycan ordusu öz məqsədinə çatır və çatacaq və bizim ərazi bütövlüyümüz bərpa edilir və ediləcək. Heç bir qüvvə bizi dayandıra bilməz. Heç bir qüvvə Azərbaycan xalqının iradəsi qarşısında duruş gətirə bilməz. Bunu hər kəs bilməlidir. Bizim qabağımızda heç kim dura bilməz. Çıxsın yırtıcı Ermənistan dövləti bizim torpağımızdan. Ondan sonra atəşkəs təmin edilir. Atəşkəs elan olundu, ondan bir gün keçmədi. Gəncəni bombaladılar. Özdə haran yaşayış masivləri. Bugün də haranı vurdular, yenə də yaşayış masivləri. Nə vaxt vurdular? Gecə saatlarında ki, çox insanlar həlak olsun. Bu, insanlığa qarşı cinayətdir. Və əgər beynəlxalq birlik Ermənistanı törədilmiş cinayətlərə görə məsuliyyətə cəlb etmək istəmirsə, necə ki, Xocalı soyqırımına görə, heç kim onları məsuliyyətə cəlb etmir. Biz özümüz onları məsuliyyətə cəlb edəcəyik. Biz özümüz onların cəzasını verəcəyik. Özümüz onları cəzalandıracaq. Və bizim cəzamız ədalətli cəza olacaqdır. Onlar ən ağır cəzaya layiqdir. Ermənistanın hərbi siyasi rəhbərliyi cinayətkarlardır. Və biz bu cinayətkarları cəzalandıracaq. Qarabağ Ermənistandı deyən Ermənistanın baş naziri, nə oldu demirsən indi Qarabağ Ermənistandır? Gəl Füzuliyə, sən orada bizim torpağımızı istismar edirdin. Gəl Cəbrayla, gəl Hadruta, gəl başqa azad edilmiş yerlərə. De genən Qarabağ Ermənistandı. Oturmuşsan orada, İrəvanda oradan bəyanatlar verirsən, dünya liderlərinin zəhləsini tökürsən. Adam qalmıb ki, telefon eləməyəsən, zəng eləməyəsən.
Niye demirsen Qarabağ Ermənistandır? Qorxursan, qorxacaqsan. Bəs Azərbaycan xalqını təhqir edəndə, Qarabağ Ermənistandır və nöqtə deyəndə niyə belə cəsarətliydi? Kimə güvənirdi? Kimə arxalanırdı? Bilmirdinmi ki, gün gələcək bu əməllərə görə cavab verəcəksən? Və bu gün gəlibdir və gəlir. Şuşaya Livandan başqa ölkələrdən erməniləri gətirib məskunlaşdırmaq hərbi cinayətdir. Ceneva konvensiyasına ziddir. Nümayiş kəranə bunu eləyirlər. Televiziyada göstərirlər. Necə ki, ermənilər bizim qədim torpağımızda indi gəliblər yaşamağa, işləməyə. İndi baxın görüm kim gələcək Şuşaya məskunlaşmağa. Cəbrayıla yeni yol çəkirdin Ermənistanla. Nə üçün? Ki o bölgəni, Araz boyu bölgəmizi qanunsuz yollarla zəbt edib, ondan sonra orada erməniləri məskunlaşdırmaq. Bizi fak qarşısında qoymaq istəyirdi. Ermənistanda əhali az olduğu üçün xaricdən erməniləri müxtəlif yollarla, o cümlədən onları aldadaraq gətirib orada məskunlaşdırmaq nə məqsəd daşıyır? Ki bizim tarixi torpaqlarımızı əbədi işğal altında saxlamaq, əbədi işğalı təmin etmək və bizim torpaqlarımızı erməniləşdirmək. Baxın, onlar Füzuliyə hansısa bir eybəcər ad veriblər. Bu ad sizin başınıza dəysin. Bu ad cəhənnəmə getsin. Bu adı yoxdur artıq. Madagiz adı da yoxdur. Suqovuşandır. Başqa bizim tarixi adlarımızla bərpa edəcək. Şuşaya dırnaq arası qurumun parlamentini köçürürdüm bə. Get köçürt, görüm necə köçürdəcəksən. O saxta quldur dəstə başçısının dırnaq arası and içmə mərasiminin keçirildiyi yer nə gündə olub? Darmadağın eləmiş oranı. Darmadağın. 7 şərt qoyurdun bizim qarşımızda. Ultimatumla danışırdın. Bir görün, baxım, hansı şərt qoyursan. Nə oldu bəs? Onun bunun ətəyindən yapışıb, yıxılıb, onun bunun ayağının altına imdad diliyirsən ki, Azərbaycanı durdurun. Azərbaycana deyin ki, da dayansın. Çıx torpağımızdan dayanaq. Rədd ol torpağımızdan dayanaq. Mən bunu demişəm, gizlətmirəm. Azərbaycan xalqı da bunu bilir. Beynəlxalq aləm də bunu deyir. Hər gün bunu deyirəm. Çıx, deyilən gələk, sabah mən buradan çıxıram, dayanırıq. Bizə qan tökmək lazım deyil, bizə torpaq lazımdır. İstənilən yolla bu torpağı biz alacaq. Hər kəs bunu bilsin. Və artıq son günlərin tarixi bunu göstərir. Azərbaycan xalqını təhqir etmək çox baxa başa gəlir sizə. Ermənistan rəhbərliyi çox baxa başa gəlir. Və Ermənistan əhalisi nəhayət bu kriminal rejimin başçılarını məsuliyyətə cəlb etməlidir. Artıq Ermənistanda hərbi komissarlıqlarında mitinglər təşkil edilir. Analar yolları kəsir. Qoymurlar ki, uşaqlar geçsin, başqa ölkənin torpağında ölsün. Mən də erməni xalqına müraciət etmişdim, bir də edirəm. Qoymun uşaqlarınızı. Nə işi var onların bizim torpağımızda? Öz ölkənizdə yaşayın. Bizim sizinlə heç bir işimiz yoxdur. Gedin, yaşayın ölkənizdə, neyinizi eləyin. Amma bizim torpağımızdan çıxın. Əminəm ki, erməni xalqı da öz cinayətkər xunta rejim başçılarını məsuliyyətə cəlb edəcək. Biz isə haqq yolundayıq, ədalət yolundayıq. Biz haqlıyıq, biz öz torpağımızda vuruşuruq, öz torpağımızda şəhidlər veririk. Bizim savaşımız müqəddəs savaşdır. Döyüş meydanında biz gücümüzü göstərdik, həm düşmənə, həm bütün dünyaya. Döyüş meydanında göstərdiyimiz güc və onun mənbəyi Azərbaycan xalqının iradəsidir. Azərbaycan xalqının istedadıdır.
ve bizim elde ettiğimiz uğurlar. Biz bir de demek istedim ki, xoşbəxt insanıq, bizim neslimiz xoşbəxtdir ki, bu sevinçli günleri görə bildik. Mən özümü xoşbəxt insan hesab edirəm ki, bu sevinçli xəbərləri doğma xalqıma çatdırıram. Ali baş komandam kimi bütün işlərə rəhbərlik edirəm və Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da öz fəaliyyətimdə ölkəmizin, xalqımızın milli maraqlarını qorumaq üçün əlimdən gələni əsirgəməyəcəyim. Heç bir təhdid, heç bir hədəf, heç bir təzyiq mənim iradəmə təsir edə bilməz. Bizim işimiz haqq işimiz. Biz öz torpağımıza vuruşuruq, öz ərazi bütövlüyümüzü bərpa edirik. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı, Qarabağ Azərbaycandır.